Gel bir de hayata da bak hele bacı. Senin kızın neçə yaşı var? 19 yaşı. Biz seni ona boşver. Lafçınları gel, lafçınları gel. Kimindir bu lafçınları? Mənim bir de kim var? Mənim qabağa gedin tez edin. Mənim qabağa gedin de. Onun koçları geldi hayata. Kimi, kimi? Cinayet. Onlar da getmişsən bizə. Bu təklə başına neyin yeri? Vay, oradadır. Harada? Üzü məni çağırırlar, gel. Gedə. Ay Almaz bacı. Elə biləm bizə əməl edib, mənə, qızıma əməl edib. Da Almazı niyə çağırmışsa ki, özün hər şeyi bilirsən ki? Elə biləm ki, bizə qurd yağıza çəkiblər, elə biləm, mənə elə gəlir. Hə, da sən özün götürmə. Mənə elə gəlir. Sən özün də bax, özün. Sən nə eynəsən, gəmi boyu sən nə evi eləyib? Elə bir hal bax, hal olum, hala girəm, haldan çıxıram, hala girəm, haldan çıxıram. Şəkərin zadı yox, hal... bu cayda elə biləm, qızı eləyiblər, özdə belə, daf belə. Elə bir cayda eləyiblər. Hə, nəyə eləyiblər? Ortasını eləyiblər, qıza heç gəlməsinlər. Bir dənə tapa. Gəl, keçələr, keç. Keç, keç, sən get qabaqda, mən də gəlirəm. Ya, qorxusam sən. O indi düşəcək quyuya. Kim, kim? O da yetim çapon. Qurt şeydi də, cin. Ada bu tərəfə gəl. A, quyuya atlanır. Pis sənin başına. Sərinliyir. Pis sənin baş. Atlanır quyuya çıxır. Atla, hə, quyuya atlamağa gəlmişsən. Pis sənin baş. Gəl, gəl, sənə tövbə. Döyəcəyim, asamı səndən çıxanca. Su içməli oldu o girdi quyuya. Nə oldu? Sirkəliyir mənim iç köpəyin oğlu. Sirkələməyin yeridir məni sirkələyirsən. Mənə hə neyini bindir? Həyatın üstündə bildim də buradadır. Burada. Haradadır? Hadi quyuya sərinməyə girirdi. Sərinləməyə girirlər. Su içə biləcəyik. Niyə içə bilməyəcək? Neyin ədik üstündə? Gül kimidirlər onu. Mütəccə bana girdilər. Atlandı su oldu sərin. Bundan sonra su sənin olacaq. Bulaq suyu. Bulaq suyu. Ha, bir dənə. Qaz hələ gör harda ordadır deyirsən. Nə var orada? Gəlmişəm. Yox bacı, birinci dəfə gəlsən. Yox, birinci dəfə. Xoş gəl. Mənim həyatım qupquru olur. Bura niyə yaşayır? 4 nəfər işədi bura. Həyatım bunda orada. Çıxdı, dərindən çıxadmış üzə. Dayan bir dəqiqə, dayan, dayan, dayan. Nə çıxacaq, ilahi, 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 özün kimi, ilahi. Bu daha. Bu nədir? Badımca niyə çıxdı? Bu eləyiblər ərə gedməsin də. Mənim qız, biz badımca sırdaq ölürük, əcəb sandal ölürük. Biz sənin boşu, badımca qızı badımca da, qızı eləyiblər badımca üzünə əsrət qalsın. Badımca sırdağın yerdə o. Külümü qoy qızı, bu ya badımca. Hə. Vay dərdə. Pis sənin boşuna tərbiyatsız. İndi bu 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 bu. Gel o tərəfə. Sirkələndim bir dayan. Sirkələ. İlahi, evimdən badımcan çıxdı. Bak gördün cinah diyor. Vuy Allah, vuy Allah. Şək eləmirəm, şək eləmirəm. Şək yaşıva gətirmirəm. Sənin qızı bu, bundan sonra devli adam adını tutacaq. Şək yaşıva gətirmirəm. Necə də parıllayır özdə. İlahi, nə oldu? Badımcanla gözbəyə göz gəldim, bab elə. Mən... Əvvəl badımcana belə bax. Ha. Sonra bu badımcandan qıza axşam qızar deyər. Hələ bu badımcan. Axşam qıza zənglər gələcək, ha. Elçilər qapıya tutulacaq. İnşallah, inşallah, ilahi inşallah, inşallah. Düş aşağı, küssək, sıxıb çəpərlisinə oynayır, yerə soxum. Həyat evi yəqin birinci dəfə görür. Yerə soxum sənin. Həyat evi birinci dəfə görür. Yıxılarsa indi burada görür, piskinə qalarsan. Oy, səni tanımayana lan. Kimin badımcanı da bilmirəm, əlimdə əsir, bura, bura, bura. Səni zot, va lənət. Girmək istəyir, torpağın altında girmək istəyir. Necə? Baxın. Oy, nana, oy, dada, qıza. Oy, baba. Sən şey, Elmirəni tanıyırsan? Hansı Elmirə? Elmirə də. Tanımıram. Mən Lənkəndişlə yaşayıram deyə hamını tanımalıyam. Minurəni də tanımsan. Bu bacı, mən evdən çölə çıxıram ki tanıya. Gecəm onları, onlar da məni çağırıblar da. Minurə də məni çağırıb, gəl, gəl, evdə görünə bax. Gəl, onların da evinə bax. Ha, onların evinə nə səhvar, nə səhvar. Oradan mənə sən gel ya. Ha. Yaman pul tutarsan ha. Ölürəmi, mənim içimə cin girir, çıxır, girir, çıxır da üzü bədən qalmıyor. Bədən üzülüb gününə günə qalmışsan, görürsən. Bura bax, ayaqlarımı bu üzülüb. Qum içində oldu, ne qızım, qum içində oldu mi? Şəhərdən gəlmişsən, paytaxtdan gəlmişsən də. Hə, paytaxtdan görürsən, ləhcəmlə dəyişdirir, görürsən. Ora gedən gedər, görməz, mən gedər, hər edirəm hər şeyə. Hə. Mənə çağır. Yoruldum. Bir stəkan çay ver. İndi verəcəyəm qəşəm. Mən ləhcəmdən hiss edəcəm, çünki batılıyam, hə. Hə, mən özü hiss elədim, hiss elədim. Amma çox da oxşamsan, hə. Almaz bacı. Bu mən çağır. Almaz bacı. Həri. Aa, necə də titirsən, titirsən. Bakılıyam. Epi biraz da Rus dilinə də vurursan. Onlara da vururam, hər şeyə vururam. Ama həriyəm də. Həri. Gəl bir mənə çay süz.
Yaşama bak. Yüreğim de Bakılı geldi.